Bakı Zəfər Paradına hazırdır. Biz hazırda Azadlıq Meydanındayıq və media üçün nəzərdə tutulmuş yerdəyik. Qeyd edim ki, parada həm yerli, həm də xarici medianın diqqəti çox böyükdür. Çox saylı həm yerli, həm xarici televiziya kanalları paradı işıqlandıracaq. Parada hazırlıq demək olar ki, başa çatıb və hazırda görürsünüz meydanda Müdafiə Nazirliyinin hərbi orkestri yerini alıb. Bundan başqa rəşadətli ordumuzun hissələri buradadır və artıq onlar da parada hazırdırlar. Qeyd edim ki, bu Azərbaycanın müstəqillik tarixində 6-cı paraddır, amma ilk dəfədir ki, Azərbaycan zəfər paradı keçirəcək, bütün dünya bu parada şahidlik edəcək. Azərbaycan ordusu sentyabrın 27-sində Ermənistanın başlatdığı təxribatdan sonra həyata keçirdiyi əks həmlə əməliyyatı nəticəsində Azərbaycanın işğal altındakı ərazilərini azad etdi. Ermənistan hərbi siyasi rejimi məğlubiyyəti etiraf etməyə və kapitulyasiyaya getməyə məcbur oldu və noyabrın 10-da üç tərəfli bəyanat imzalandı və bəyanatın imzalanması ilə Azərbaycan ərazi bütövlüyünü tam olaraq bərpa etdi və 8 noyabr Şuşanın işğaldan azad edilməsi günü zəfər günü kimi qeyd edilir. Bugün isə Azərbaycanda zəfər paradı keçiriləcək və bir qədər sonra siz Real TV-nin canlı yayımında paradı izləyə biləcəksiniz. Biz isə burada işimizi davam etdiririk və ən yeni məlumatları sizə təqdim edəcəyik. Real TV-ni izləməyə davam edin.